o verdi ki? Sizin soyunuzda sizəsizə oynayaydı. Barat Şekinskaya Şuşada doğulmağından, atası Həbib xanın, Qarabağ xanı İbrahim Xəlil xanın şəcərəsində olmasından son dərəcə gurur duyurdu. Bu dövrlər idi ki, xan nəslindən olduğuna görə onu müxtəlif təzyiqlər, təhlükələr gözləyə bilərdi. Lakin gənc Barat ailə üzvlərinə fərqli olaraq Şekinskaya soyadına imtina eləmir. O, təhlükənin gözünə dik baxa-baxa erkən yaşlarında Azərbaycan teatr sənətinin ulduzuna çevrilməyi bacarır. Hətta sənətinə o qədər dəyər verilir ki, 23 yaşında Azərbaycanın əməkdar artisti adına da layiq görülür. Onu mən nə vaxt görəcəm? Axı kimi? Mənə hər şey məlumdur. Barat Şekinski hələ 6 yaşında olarkən Şuşada Şəbiyyə tamaşasında Səkinə rolunda iştirak edəndə heç düşünməzdi ki, sonuncu dəfə uşaq rolunu 37 yaşında Məhəmməd Hüseyn Təhmasibin Çiçəklənən Arzular piyesində 7-ci sinif şagirdi Nazlı obrazını canlandıracaq. Sənə demirəm, kəs səsini. Azərbaycan səhnəsinin Cülyettası kimi tanınan aktrisa, Milli Teatrımızın ilk travesti, yəni oğlan rolları oynayan aktrisası kimi də səhnə tariximizə düşüb. Elə hara baxırsan sarbaq işi, tarlada darba verib də darba. Heç bilmirəm kim bunu belə böyür. Məndən cək, hə? Barat Şekinskaya Azərbaycan kinosuna ilk dəfə görüşlə gəlib. Görkəmli sənətkar Olmasın Bu Olsun, Qızmar Günəş Altında, Kölgələr Sürünür, Qəribə Əhvalat, Telefoncu Qız, Onun Bəlalı Sevgisi filmlərində kiçik rolları canlandırsa da, peşəkar ifasıyla böyük sənət nümayiş etdirib. Bunların yadına sal. Təşəbbüs göstər. Mütləq, arxayın ol. Sənətdə addım-addım ucalan Barat Şekinskayanın ruhuna ehtiramla. Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri.